Salam mühəmməzlərim, sabahınız xeyirli, gününüz hər zaman uğurlu olsun. Lider TV-də sizin səhədə baxırsınız, biz canlı efirdəyik. Və bugünkü verilişimizin qonağı Dr. Can Polad Klinikanın rəhbər müavini, terapevt androloqu, kran androloqu asasiyasının üzvü Hidayət Mustafayevdir. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz doktor. Mühəmməzlərim, irəliyən dəqiqələrdə biz bugün cinsi zəiflikdən, yaranma səbəblərindən və insan orqanizmində göstərdiyi əlavə təsirlərdən danışacaq. Əgər efir vasitəsilə canlı efirdə Hidayət doktora sual vermək istəyirsinizsə, buyurun bizə zəng edin. Telefon nömrəmiz 012-510-3806-dır. Amma ilk öncə iki məlumatım olacaq. Birinci məlumatım bütün klinikalara və həkimlərədir. Mühəmməzlərim, əgər siz də digər klinikaları kimi bizim verilişlərimizdə iştirak etmək istəyirsinizsə, buyurun bizimlə əlaqə saxlayın, bizimlə əlaqə qurun və çox istəyərdik ki, sizi də burada görək. 050-674-7901. Bu bizim telefon nömrəmizdir. 674-7901. Məhz bu telefon nömrəmizə zəng edib bizimlə əlaqə saxlaya bilərsiniz. Və keçid alaq Dr. Can Polad Klinikasına. Dr. Can Polad Klinikası Təzə Bazarın arxasında yerləşir. Unutmayın ki, bu klinikada həkim qəbulu pulsuzdur. Təbii ki, müalicə alarkən bilirəm ki, bu çox önəmlidir mühəmməzlərim. Sadəcə olaraq siz Təzə Bazarın arxasına gəlin və klinikaya müraciət edin. Resepsiyona yaxınlaşarkən inanın ki, sadəcə olaraq sizə qalır ki, söyləyəsiniz hansı həkim sizə lazımdır və pul ödəmədən keçirsiniz qəbuluna və öz dərdlərinizlə, problemlərinizlə bölüşürsünüz. Yəni, sizi narahat edən təbii ki, problemlərlə. Və mühəmməzlərim, xatırlatmasın ki, bu klinikanın internet saytlarında var. Klinika.com-da daha ətraflı məlumat əldə etmək istəyirsinizsə, drcanpolad.as saytında bunu edə bilərsiniz və yaxud da Facebook səhifələrini bəyənə bilərsiniz. Dr. Can Polad Klinikasının yeni bir anonim xidməti var. Bu telefon xidmətidir. Əgər siz 050 və 051 abunəçiləriysizsə, bundan istifadə edə bilərsiniz. Təbii ki, 6929 telefon nömrəsinə zəng edib, adınızı, soyadınızı, telefon nömrənizi söyləmədən sadəcə olaraq öz problemlərinizlə Dr. Can Poladla bölüşürsünüz. Və xatırlatmaq istəyirəm ki, bu telefon nömrə 24 saat bu telefon olur Dr. Can Poladda və o özü şəxsən özü cavab verir və bütün pasiyentlərlə əlaqə saxlayır. Mühəmməzlərim, əgər toy uğursuzluğu olubsa və yaxud da evlənməyə hazırlaşırsınız, hər hansı bir həyəcan var, qorxu var, utanırsınız, çəkinirsiniz, yaxınlarınızla bu problemləri bölüşə bilmirsinizsə, buyurun Dr. Can Poladla məsləhətləşə bilərsiniz. Cinsi zəifliyi varsa, sonsuzluqdan əziyyət çəkirsinizsə, yəni hər hansı bir sağlam sağlamlığınızla bağlı və yaxud psixoloji probleminiz varsa, 050-051 abunəçilərisizsə, bu 4 rəqəmi yetər ki, siz yığasınız və öz problemlərinizlə bölüşəsiniz. Mühəmməzlərim, bu xidmət haqda internet vasitəsilə daha ətraflı məlumat əldə edə biləcəksiniz. Favorit.tv.as saytında və yaxud favorit.tv.com saytında. Bu iki saytda bu anonim telefon xidmət haqda daha ətraflı məlumat əldə edəcəksiniz. Və Hidayət doktor, mövzumuza keçid alaq. Cinsi zəifliyin yaranma səbəbləri nədir? Amma çox üzr istəyirəm, yaranma səbəblərində danışaq ki, zəhmət olmasa endirim haqda da tamaşaçılarımıza söyləyək ki, mütəmadi olaraq, bəlkə ola bilsin ki, kiməsə bu informasiya çox xoş olacaq dinləməyə, birinci dəfə də ola bilsin ki, dinləyirlər və bundan ən azından yararlana biləcəklər. Çox sağ olun. Yəni, bu iki mövzu çox aktual bir mövzudur. Yəni, bu mövzunun əsas qorunmasının səbəbi ondan ibarət ki, ümumiyyətlə cinsi zəiflik özü sırf xəstəlik deyil. Amma bu hansısa bir xəstəliyin son nəticəsidir, son fəsadıdır. Eyni zamanda cinsi zəifliyin insan orqanizmində o qədər böyük rolu var ki, bunu yəni təsəvvür etmək doğrudan da kişilər yəni bunu daha çox təsəvvür edə bilərlər. Və burada bir məsələ haqqında mən demək istəyirəm ki, ümumiyyətlə cinsi zəifliyin yaranmasında və inkişaf etməsində əlbəttə ki, bir sıra səbəblər iştirak edir. Dediyimiz kimi, bir sıra orqanizm xəstəliklər var ki, o xəstəliyin son fəsadı yenə də cinsi zəifliyin nəticələri. Və bundan başqa cinsi zəifliyin özündən artıq digər xəstəliklərin meydana gəlməsi halında biz təsadüf edə bilirik. Ona görə də cinsi zəiflik məsələsi bir qədər də qaranlıq mövzudur və bu qapalı mövzu olduğuna görə çox vaxt insanlar bunu özlərində saxlayır, öz daxilində saxlayır və bu məsələ kimləsə bölüşmək belə istəmirlər. Amma bu çox yanlış bir fikirdir. Ona görə ki, cinsi zəiflik yaranmış insan vaxtında həkimə müraciət etsə və müraciət nəticəsində o problemi aradan qaldırması ilə doğrudan da o insanda təmiz başqa bir formada yaşayış tərzi mövcud olar və insan öz sağlamına qovuşa bilər. Və sağlam olmayan insanın həyatda, yəni mövcud surətdə yaşaması qeyri-mümkündür. Ona görə də cinsi zəiflik yaranmasında əlbəttə ki, yəni səbəblərdən mən onu deyə bilərim ki, ilk növbə psixoloji faktor, nevroloji faktor, eyni zamanda endokrin sistemində baş verən dəyişiklik, hormonal yəni balansın pozulması və yaxud da hormonal balansa gedən dəyişikliklər və onların bir münasibətinin dəyişilməsi, eyni zamanda damarla bağlı yaranan patologiyalar yəni ən vacib rol oynayır.
Bundan başka infeksiyaların çok vacib rolu var. Bilavasitə ve dolayısıyla infeksiyaların insan organizmində formalaşdığıda ve cinsiyyət orqanında bu özünə lokallaşma tutduğuda ve orada başlayan o son fəsad yine gelip cinsi zəifliyə yani dirənmiş olur. Eyni zamanda cinsi zəifliyin yaranmasında elbette ki travmalar ve xarici mühitin mənfi təsirləri rol oynayır ve bundan başka uşaqlı dövründə kesilmiş bəzi xəstəliklər var ki onların fəsadları yani cinsi zəifliyin yaranmasını gətirib çıxarır ve cinsi zəifliyin yaranmasında en vacib şartlardan biri ona var ki, yani bu xəstəliklərin bir neçəsi bir de təsadüf edə bilər. Bundan başqa onu demək istəyirəm ki, yani bəzi metabolik xəstəliklər, deməli sindrom xəstəliklər var ki, bunların nəticəsində yaranan cinsi zəiflikdə əlbəttə ki, doğrudan da nəzərdən qaçılmalıdır. İnsanlar başa düşməlidir. Ümumiyyətlə insan orqanizmində cinsi zəifliyin yaranmasında elə məsələlər var ki, bu məsələlərə çox diqqətlə yanaşmaq lazımdır. Və bu məsələyə yani, mən niyə görə yani belə ciddi əhəmiyyət vermək istəyirəm? Ona görə ki, cinsi zəifliyin son nəticəsində həmişə ağır bir fəsadın sonlanır. Burada çox vaxt insan yani, deməli düzgün olmayan taktikadan yanlışlıq nəticəsində ya çox böyük deməli depressiya vəziyyəti yaranır və insanın depressiya vəziyyətindən çıxarılması çox çətin olur. Ona görə ki, depressiyadan onu çıxarmaq istəyən insan əlbəttə ki, bunun yaranma səbəbini tam aydınlaşa bilmir. Tam bunun mövcudluğunu deməli qəbul edə bilmir. Ona görə də heç bu mövzu haqqında sual vermir. Bəli. Və burada eyni zamanda cinsi zəifliyin yaranmasının son nəticələrindən biri də ondan ibarət ki, insanlarda baş verə bilən deməli ağır insult hallarının və yaxud da deməli infarkt hallarının yaranmasında, eyni zamanda ürəyin bəzi kimi xəstəliklərinin mövcudluğunda nəzərə almaq lazımdır. Çünki damarla bağlı olan patologiya bütün orqanizm damar sistemini söhbət edir. Burada yəni bir məsələni bilməli ki, eyni zamanda cinsi zəifliyin yaranmasında şəkərli diabet mühüm rol oynayır. Və şəkərli diabetin formalaşmasında, eyni zamanda ağırlaşmasında cinsi zəifliyin özündə fəsadları var. Çünki bir məsələ haqqında demək istəyirəm ki, ümumiyyətlə hisslə, həyəcanla baş verən hər bir hadisədə, yəni şəkərli diabetin artması hallarını biz təsadüf edirik. Eyni zamanda adrenal sistemində baş verən hansısa bir patologiya yenə şəkərin ağırlaşmasına gətirib çıxarır. Və bu halların mövcudluğunda əlbəttə ki, şəkərli diabetin yaranması və inkişaf etməsi ən deməli mühüm faktorlardan biri də ona var ki, insanlarda deməli əsəb sistemində baş verən hər bir dəyişiklik yenə şəkərli diabetin ağırlaşmasına gətirib çıxarır. Bundan başqa bir məsələ haqqında demək istəyirəm ki, yəni ümumiyyətlə şəkərli diabetin yaranmasında əlbəttə ki, insulin yəni əsas faktorlardan biridir və insulinin olması və insulinin inkişaf etməsi, eyni zamanda insulin bədəndə olub bəzi vaxtı orqanizm öz tərəfindən qəbul olunmaması və yaxud onun elə bir ki, ona rezistensin aşağı düşməsi nəticəsində şəkərli diabetin ağırlaşması hallarına biz rastlaşa bilirik. Çünki insulin bədəndə var və şəkərli diabetdə şəkər qalxır. Kənardan da əlavə insulinin yer edilməsinə vəziyyət daha da ağırlaşır. Çünki artıq bu tolerantlıq pozulur və insulinə rezistensin yaranır. Və bunun nəticəsində də artıq şəkərli diabetin ağırlaşması gedir. Eyni zamanda bütün orqanizmin özünün yəni bu funksiyaların pozulması və karbohidrat bazasının pozulması, yəni damar divarında çökmələrə deməli səbəb olur. Bunun nəticəsində də yəni cinsi zəifliyin ağırlaşması prosesində biz rastlaşmış oluruq. Ona görə də belə hallarda əlbəttə ki, çox ehtiyatlı olmaq lazımdır və hər bir xəstəni müayinə etdikdə, araşdırdıqda orada olan patologiyanın dərindən mövcudluğunu dərk edib onu başa düşmək lazımdır. Və eyni zamanda bəzi xəstələr var ki, bunlarda hipertenik xəstəliyinin özünün mövcudluğu yenə cinsi zəifliyin ağırlaşmasına gətirib çıxar və hipertenik xəstəliyinin mövcudluğunu burada da bir məsələni biz bilməliyik. Yəni xəstəliyin yaranmasının patogenezində əlbəttə ki, o böyrək üstü vəzinin funksiyası var, eyni zamanda renin mübadiləsinin pozulması var, renin aldosteron mübadiləsinin pozulması var. Bütün bunların hər birinin də cinsi zəifliyin yaranmasında və ağırlaşmasında mövcudatı, yəni mövcud olması çox vacib şərtlərdən biridir. Ona görə də cinsi zəifliyin yaranmasına bəzi insanlar o qədər dırnaq arası yanaşırlar ki, hətta tutaq ki, hansısa bir yəni təsadüfi insanın belə dediyi bir dərmanı qəbul etməklə güya istəyirlər ki, bu problemi həll edəsinlər. Amma bu problemin yəni köklərinə biz vardıq da, bu köklərini araşdırıb görürük ki, əlbəttə ki, bunu bir dənə dərman vasitəsilə aradan qaldırmaq qeyri-mümkündür. Çünki ən azından bunun yaranma səbəbləri müxtəlifdir və bunların hər birisi də ayrı-ayrı digər xəstəliyin müalicəsini tələb edir. Ona görə də şəkərli diabetdə istifadə olunan dərman əlbəttə ki, təzyiqli xəstələrə vermək mümkün deyil axı. Eyni zamanda təzyiqli olan xəstələrin dərmanlarını şəkərli diabetə vermək bu nə qədər yəni ağlasal məsələdir. Və bütün bu məsələnin hər birinin araşdırılmasında bir məsələni deməsin ümumiyyətlə yəni cinsi zəifliyin yaranmasında və inkişaf etməsində medikamentoz təsir, yəni dərman vasitəsinin təsiri də çox mühüm şərtlərdən biridir. Çünki burada bəzi xəstələr var ki, bunlarda deməli o psixiatrik dərmanların, eyni zamanda deməli istifadə olunan bəzi epilepsiyalarının dərmanların və yaxud da beta blokatorların təzyiqli istifadə olunan deməli dərmanların özləri də şəkərli diabetin cinsi zəifliyin yaranmasına gətirib çıxaran hallardan biridir. Bundan başqa yəni cinsi zəifliyin yaranmasında əlbəttə ki, ürək qan damar sisteminə gedən xəstələr var ki, bunların da
mühim rol oynaması hakkında yani təsəvvür etmək lazımdır. Çünki bəzi ürək xəstəlikləri, məsələn, aritmiyanın özüdür, eyni zamanda işemik xəstəliklərdir, eyni zamanda damarda baş verən bəzi miyokardi xəstəlikləri var ki, bunlar cinsi zəifliyin yaranmasına və inkişaf etməsinə təkan verir. Və bundan əlavə də cinsi zəifliyin yaranması və inkişaf etməsi əlbəttə ki, insanlarda mədə bağırsaqının pozulmasına, eyni zamanda immunitetin zəifləməsinə və bunun nəticəsində xəstəliklərin daha da ağırlaşmasına gətirib çıxaran hallardan biridir. Və əlbəttə ki, cinsi zəifliyin yaranmasında sidik cinsiyyət orqanlarının patologiyaları, böyrək çatışmamazlığıdır. Eyni zamanda bəzi insanlarda deməli, nefroloji xəstəliklərin olmasıdır. Bunların çox vaxt sonu yenə cinsi zəifliyindən qurtarır. Və cinsiyyət orqanı xəstəliklərindən deməli, xayada gedən proseslərdir, yəni eyni zamanda xay artımında olan proseslər və toxum kisəsində baş verən deməli, iltihabi xəstəliklər və orada formalaşan bəzi infeksiyon yataqların əmələ gəlməsi cinsi zəifliyin ağırlaşmasına və eyni zamanda insanlarda depresiyanın daha da güclənməsinə gətirib çıxaran hallardan biridir. Və əlbəttə ki, prostatların olması ümumiyyətcə cinsi zəifliyin yəni, ağırlaşdıran ən böyük faktorlardan biridir. Çünki burada bilmək istəyir ki, yəni, prostat ümumiyyətcə elə bir orqandır ki, bu kiçik sənək orqandır və kiçik sənəkdə yerləşdiyi üçün bunun mərkəzi hissədə yerləşir və bütün hər bir orqana öz mənfi təsiri var. Eyni zamanda buradakı sinir sisteminin pozulmasını və sinir sisteminin pozulması ilə deməli, yaranan yorğunluq hallarının meydana gəlməsini və insanlarda yuxunun pozulmasına, eyni zamanda qıcıqlamanın daha da güclənməsinə gətirib çıxarır ki, bu da sonda yenə gətirib çıxarır cinsi zəifliyə. Və cinsi zəifliyin yaranmasında əlbəttə ki, ən böyük mühüm deməli, bölmələrdən biri də endokrin sistemində baş verən dəyişikliyidir ki, endokrin sistemində baş verən dəyişikliklər nəticəsində də əlbəttə ki, insanlarda ümumiyyətcə hipofiz və hipotalamusda ifraz olunan, hipofizin ön payına ifraz olunan deməli, hormonların miqdarının artması, yəni bunlar gətirib çıxarırlar deməli, həm spermatogenezin pozulmasına, həm də ki, deməli, testosteron miqdarının azalmasına. Hı hı. Və testosteron miqdarının azalması, eyni zamanda testosteron aktiv hissəsində azalması nəticəsində cinsi zəiflik daha da inkişaf edir və bu zaman insanları doğrudan da həyata qaytarmaq bir qədər çox çətin olur. Ona görə ki, testosteron miqdarının azalması ilə və yaxud da testosteron miqdarının təyin olunması ilə bəzi insanlara cavan yaşlarında kənardan əlavə testosteron yeridilir ki, bu da insanın asılılığını yaradır və asılılığı yaranan insanlarda da əlbəttə ki, hər ay bir dəfə bu dərmanın qəbul olunması, eyni zamanda digər patologiyaların meydana çıxması səbəb olur və bunu da aradan qaldırmaq çox çətin olur. Ona görə də cinsi zəifliyin yaranmasında biz çox ehtiyatlı olmalıq və ehtiyatlı davranmalıq ki, xəstələrə yəni xeyir etməsək belə heç olmaq fəsad verməyək. Və cinsi zəifliyin yaranmasında əlbəttə ki, damarların endotel qişəsində baş verən patologiyada da mühüm rol oynayır. Çünki damarların, ümumiyyətcə cinsi orqana gələn arteriyal qanın miqdarının azalması və bunun nəticəsində baş verən deməli, cinsi zəiflik ən mühüm faktorlardan biridir, ən mühüm mexanizmlərdən biridir. Çünki damarın arteriyal qanına gələn qanın miqdarının azalması kaverno cismin dolmasını zəiflədir və bunun nəticəsində cinsi zəiflik meydana çıxır. Və burada da yəni bir məsələ bilmək ki, yəni ümumiyyətcə damarların endotel qişasında azotoksin miqdarının azalması yenə də həssasın aşağı düşməsinə və bunun nəticəsində də damarlarda baş verən deməli bu bloklaşmanın yəni ağırlaşmasına gətirib çıxarır ki, bu da qanın sürətini azaldır və qanın sürətinin azalması nəticəsində cinsi zəifliyin ağırlaşmasına biz rastlaşırıq. Və eyni zamanda deməli, venoz qapaqlarda baş verən qüsurlar da çox ağır patoloji hallardan biridir və bu ağır patoloji hallardan biri olması ilə əlaqədar olaraq, yəni cinsi zəifliyin daha da ağırlaşmasına və eyni zamanda bunu hətta aradan qaldırmasının çox çətin olmasına gətirib çıxarır. Bütün bunların nəzərə alaraq, yəni bizim klinikamızda, Dr. Can Polat klinikasında cinsi zəifliyin yaranma səbəbi tam surətdə araşdırılır və bunu yaradan səbəbin hansı faktorun asılılığı müəyyənləşdirilir və ona uyğun da müalicə tətbiq olunur. Çünki məsələn, tutaq, bizdə aparılan Doppler, deməli, peynir Doppler nəticəsində xəstələrdə baş verən patologiyanın hansı səbəbindən baş verməsi tam müəyyənləşdirilir və burada qapaq problemi varsa və yaxud da damarların hansındasa problem olmasına uyğun olaraq müalicənin tətbiqatı gedir. Çünki bilirsiniz, hətta bir damar patologiyasının özündə bir neçə formada xəstəyə yanaşmaq lazımdır. Bunun hansı patologiyanın hansı formada yaranması və hansı orqana, hansı sistemdə baş verməsi vacib şərtlərdən biridir. Çünki əgər insanların tutaq ki, venoz qapaqları çatışmamazlığı varsa, buna kənardan nə qədər dərman yerilsən, yerilsən, bu dərman heç bir təsir olmaz. Təbii ki, xeyir. Çünki ona görə ki, yəni venoz qapaqları çatışmamazlığı nəticəsində qanın durma həmin nahiyədə durmaması və bunun nəticəsində də patologiyanın dərinləşməsini rastlaşırıq. Eyni zamanda ümumiyyətcə qan sisteminin yəni bilirik ki, yəni mərkəzində əlbəttə ürək durur və ürək qandama sisteminin bütün yəni müayinələri aparılmaq ki, xəstələrdə baş verən səbəbin ürəklə bağlılığı müəyyənləşdirilir. Eyni zamanda bu qanın vurulması, yəni hansı nə qədər vurulması burada vacib şərtdir. Burada da yəni əlbəttə ki, ekokardioqrafiyanın bir mühüm rolu var ki, bu
bu prosedür hazırda doktor John Paul klinikasında hayata geçirilir ve hastalar kardiografi olunduğundan sonra en zamanda damarların duvarındaki o lipid mübadelesinin pozulmasını müayene ettikten sonra en zamanda karaciğerde başvuran patolojinin asılığını yani müayene ettikten sonra müayeneleştirme görür yani bunun hansı sebepten hansı formada yani damara təsir var ve damarda hansı patoloji mənfi hal yaradır. Ona göre de bütün bu meselelerin hamısının araştırılması ve hastalarda başvuran o dəyişikliyin, funksiya pozulmasının səbəbinin müayene olunması vacib şərtlərdən biridir. Digər bir məsələ isə deməli, məsələn biz dedik ki, bəzi insanlar var ki, bunlarda yaşla əlaqədə olaraq, yəni əmələ gələn androgen defisit məsələləri var. Və həmin androgen defisitin də doğrunda vaxtında müəyyənləşdirmək lazımdır ki, yəni bu insanda baş verən cinsi zəiflik doğrunda yaşla mı əlaqədardır mı? Və androgen defisitinə bağlıdır mı? Yoxsa bu vaxtından əvvəl, yəni baş verən hansısa bir patoloji haldır və insan bunu özünə qəbul edir və bunda razılaşır və buna razılaşması da gətirib ona çıxar ki, insanların demək olar ki, bir qədər həyatdan küsməsinə, həyatdan deməli, o özlərinə yer tapa bilməməsinə və ümumiyyətlə özlərini kollektivdə və ailədə bir qədər təcrid olmuş hiss etməsinə gətirib çıxan haldır. Və androgen defisitin yəni vaxtında müəyyən edilməsi, eyni zamanda ona aparan yolların qapadılması, əlbəttə ki, cinsi zəifliyin aradan qaldırılmasına gətirib çıxarır ki, bu da doktor John Paul klinikasında çox uğurlu həyata keçirilir. Çünki bizdə aparılan müayinə metodları bizdə aparılan deməli həkimlər birgə konsiliumu eyni zamanda bütün hər bir mütəxəssisin öz deməli rəyini söyləməsi və o cinsi zəifliyin yaranmasında hansı fikrin formalaşması vacib şərtdir. Eyni zamanda doktor John Paul klinikasında cinsi zəifliyin aradan qaldırılması üçün lazım olan bəzi məsələ var ki, bunlar da deməli müalicə tədbirləridir. Həmin insanlarda baş verən halları, yəni xəstəliyin yaranma səbəbini biz müəyyən etməklə ona qarşı deməli aparılan müalicə taktikasında dəyişiklik aparırıq. Çünki əgər doktor John Paul klinikasında aparılan müalicələrdə tutaq ki, xəstə alma kristosunda istifadə etməklə özündə o elektromaqnit dalğaların təsirinə infeksiyanın sorulmasına və xaric olmasına gətirib çıxaran bir vəziyyət yaranırsa və xəstələr burada özlərinə doğrudan da şəfa tapmağa, yəni 5-6 seansdan sonra özlərini hətta etiraf edirlər ki, yəni hansı dərəcədə burada dəyişiklik bu doğrudan çox uğurlu bir nəticə müalicədir və müalicənin effektivliyi buradan üzə çıxır. Və digər bir məsələ haqqında məsələn tutaq ki, cinsi orqana dərman vasitəsinin bilavasitə deməli yer edilməsi və insanlarda infeksiya mənbəyinə dərman yer edilməklə orada baş verən deməli fibroz toxumanın aradan qaldırılmasına, eyni zamanda həmin xəstələrdə çapalaşmanın yəni sorulmasına və xəstəliyin tam səbəbinə qarşı aparılan deməli patogenetik müalicənin ən əsas deməli həlqəsidir. Və burada biz görürük ki, yəni dərman vasitəsi bilavasitə orqanizmin o cinsiyyət orqanının lazımi nöqtəsinə yer edilikdə xəstə daha çox effekt əldə edir və daha çox yəni xəstəliyindən xilas ola bilər. Eyni zamanda burada bəzi o deməli vakum vasitəsilə aparılan müalicələr var ki və bu müalicədə qan dövranı sürətlənməsinə və qan hərəkətinin artırılmasına, eyni zamanda insanlarda baş verən deməli psixoloji durumun yaxşılaşmasına gətirib çıxan hallarla rastlaşır. Çünki okeyn aparatında məsələn xəstələrə biz elə bir vəziyyət veririk ki, xəstə özündə doğrudan sağlamlıq olduğunda hiss edir ki, yəni bu sağlam insandır və öz-özünə haqq yerə bu günahlandırır və xəstəlik kimi bunu qəbul edir. Çünki orada normativlər var. O normativi ödədikdə xəstə başa düşür ki, doğrudan da onun sağlamlığında bir problem yoxdur və bu problem olmadığında artıq o depressiya sindromundan aradan qaldırılır. Eyni zamanda xəstələrdə baş düşdüyü o zərərli dairədə zərərli deməli həlqədən bu çıxarmaq mümkün olur. Çünki elə insanlar var ki, onlarda doğrudan da sağlamlığında bir problem yoxdur. Lakin bu qəbul edir ki, bu sağlamlığında bunun nəsə bir çətinliyi var. Və bu çətinlik öz gözünə görəndə ki, doğrudan da yoxdur. Bu ona nə qədər müsbət təsir göstərir. Ona görə də yəni bu məsələlərin hər birinin araşdırılmasında və xəstələrin hansı səbəbdən bu xəstələrə düşər olmasında biz gördükdə onu aradan qaldırmaq, onu deməli həmin bəladan xilas etmək çox asan olur və çox düzgün olur. Digər məsələ deməli biz burada dedik yəni prostatın rolu haqqında da yəni bir iki kəlmə demək istəyirəm ki, yəni ümumiyyətlə prostat eyni zamanda toxum kisəsi cinsi zəifliyin yaranmasında ən vacib yəni həlqədən biridir. Ona görə ki, prostatla vezi deməli toxum kisəsinin arasında çox sıxı əlaqə var və bunlar əsasən prostata vezikul şəklində özünü göstərmiş olar. Və durğun həyat tərzi keçirən insanlarda, oturaq həyat tərzi keçirən adamlar və bəzi idarə müdirləri, bəzi sürücülər, bəzi kompüterinə çox işləyən insanlar demək olar ki, günü çox hissəsində oturmanı keçirir. Və bu oturmanı keçirilən həyat tərzində də yəni durğunluq daha da güclü olur. Eyni zamanda
istihsanak organlarında durgunluğu daha da ağırlaşır. Çünkü istihsanak organında yani kan dövrünün pozulması daha tez rast gelen hallardan biridir. Ve bunda pozulması neticesinde elbette ki qarın aşağı nahiyelerinde deməli çox böyük diskonfortların yaranması, CD fazının pozulması, eyni zamanda cinsi zəifliyin pozulması halları biz rastlaşırıq və bundan əlavə düz bağırsaqda hətta bir ağrıların meydana çıxması və düz bağırsaqda olan bəzi patoloji halların deməli gemoroy kimi və digər məsələ deməli rastlaşmış olur. Və belə halların pozulmasında da əlbəttə qan dövranında gedən bəzi mənfi təsirlər özünü göstərmiş olur. Belə insanları biz məsləhət görürük, onlar da doğrudan da vaxtında düzgün müalicə alsınlar və həmin insanlar ümumiyyətlə həyatlarını düzgün qura bilsinlər. Və bu hallarla rastlaşan insanlarda əlbəttə ki, cinsi zəif halları meydana çıxacaq və cinsi zəif halları meydana çıxırsa, onlar bunu gizlədirlər və gizlətməklə də heç bir şey əldə etmirlər. Eyni zamanda yəni, cinsi zəifliyin yaranmasında, dediyim, maddələrin pozulması çox vacib şərtlərdən biridir. Bəzi insanlar olur ki, yəni, bunlarda pi qatının, yəni, o miqdarın artması, eyni zamanda buradakı o xolesterinin yəni tərkibində yəni, fraksiyaların dəyişilməsi hallarında biz rastlaşırıq. Və bəzi insanlar da yanlış olaraq deməli yanlış dietadan istifadə edir. Və yanlış dietadan istifadə etmək də həmin insanların həyatında çox böyük patoloji problemlərin yaranmasına gətirib çıxarır. Çünki bilirsiniz, xolesterinin hətta çatışmamazlığı belə yəni, insanda bəzi yəni qurulma maddəsinin pozulmasına gətirib çıxarır. Eyni zamanda cinsi zəifliyin yaranmasında artıq xolesterinin çatışmamazlığı da rol oynayır. Bəli. Eyni zamanda xolesterin miqdarının çatışmamazlığı insanın əsəb sisteminin pozulmasına və hətta insanlarda deməli psixoloji durumu çox kritik vəziyyətə gəlib çıxmasına çıxaran hallardan biridir. Bunu yəni diqqətə almalıdır. Çünki dietə oturan insanlar, yəni pəhriz qəbul edən insanlar başa düşmək, yəni onlarda yəni öz başına aparılan pəhrizlər, eyni zamanda hansısa yəni bir qayda-qanuna sökənməyən pəhrizlər axırda çox böyük ağır bir patoloji hal yaradacaq. Çünki həmin insanların yəni qurulmasında və inkişaf etməsində əlbəttə xolesterin çox vacib bir elementdir. Hədiyyə doktor, minnətdaram sizə. Təşəkkür edirəm. Biz ayrılan vaxtın zamanının sonuna gəldik, çatdıq. Çox sağ olun. Növbəti verilişlərdə görüşmək ümidilə. Mənim əzizlərim, bax belə indi isə sözü verirəm həmkarım Rasim Şərifova, Economics verilişinin aparıcısına. Salam, sabahın xeyir olsun. Rasim, bugün dünyada və ölkəmizdə hansı iqtisadiyyat yenilikləri var? Dörd ay üzrə bu barədə məlumat verəcək. Azərbaycanın ticarət tərəfdaşları açıqlanıb, o hansı ölkələrdə belə bir xəbərimiz də olacaq. Məlumunuz olduğu kimi, bu həftədən etibarən Azərbaycanda qorunan əmanətlər üzrə faiz dərəcələri 10-dan 9% endirilib. Bu barədə qonağımız olacaq, maraqlı olunan söhbət edəcək, yəni bu proseslərin bazarın təsiri. Xarici xəbərlərə gəldikdə isə dünyada neft, təşəkkür edirəm, minnətdarım, çox sağ olun. Mənim əzizlərim, bax belə, bugünlük bu qədər. Mən Lalə Mustafayeva sizinlə sabaha qədər sağolaşıram. Sabah 11:30-da inşallah görüşərik. Çalışın, sağlam olasın, salamat qalın.